xoş gördük sizləri, dəyərli Xızı TV izləyiciləri. Sizinlə növbəti görüşümüzdən çox məmnunum. Bugün bizim üçün çox önəmli olan bir sujetlə görüşünüzə gəlmişik. 44 günlük haqq savaşımızın qəhrəman şəhidi, Şuşa Fatihi, Xızı torpağının iyid oğlu Məcid Rafiq Rasim oğlunun doğum günüdür bugün. Hər birimiz bu dünyaya göz açırıq, yaşayırıq və bu dünyanı tərk edirik. Hər bir insan evladının məzarının üzərinə doğum və ölüm tarixləri yazılır. Bu tarixləri bir-birindən kiçicik bir işarə tiri ayırır. Bax, həmin işarəyə sığışır bizim ömrümüz və biz yaşadığımız həyat ilə mənalandırırıq o işarəni. Bir də var, ölümü ilə ölümsüzlük qazananlar, ali məqama çatan şəhidlər. Bugün Xızı rayonu Giləzi qəsəbə sakini, ölümündən sonra əbədi həyat qazanan igid şəhidimiz Məcid Rafiqin 25 yaşı tamam oldu. Cənnətdə ilk yaşın mübarək olsun şəhidim. Bugün bu nuruna yığışdığımız, ocağına, ziyarətinə yığışdığımız şəhidimiz Rafiqin anaların dili ilə desək, cənnətdə beşdə olan ilk doğum günüdür. Allah bu doğum gününü, bu mövlud gününü mübarək eyləsin. Rafiq tək bu ailənin, bu kəndin, bu rayonun şəhidi deyil. O bütövlükdə Azərbaycan deyilən bir məmləkətin şəhididir, əzizidir, doğmasıdır. Rafiqin timsalında biz bütün şəhidlərimizlə fəxr edirik. Onların valideynlərinə fəxr edirik, onların valideynlərinə təşəkkür edirik, minnətdarlığımızı bildiririk. Bugün Cənab Ali Başkomandan da deyir ki, biz şəhidlərin qarşısında, onların valideynləri, ailələri qarşısında baş əyirik. Biz hamılıqla sizin qarşımızda baş əyirik. Və bugün burada sakit, əmin-amanlıq şəkildə oturub evimizdə, işimizdə, gücümüzdə. Əgər oturuqsa, buna görə biz Allaha və şəhidlərimizə borcluyuq. Çünki bu şəhidlər bizim 30 illik həsrətimizə son qoydular. Və bu şəhidlər bizim şərəf yerimizdir, bizim qurur yerimizdir. Xızı Azərbaycanımızın elə bir bölgəsidir ki, burada zaman-zaman qəhrəmanlar yetişiblər, şairlər yetişiblər, yazıçılar, incəsənət xadimləri, idmançılar və Xızı rayonu bir daha özünü öz qəhrəmanları ilə, şəhidləri ilə sübut elədi ki, həqiqətən bu rayon dağları özündə ehtiva etdiyi kimi, bu əzəmətli dağlar kimi bunun sakinləri də əzəmətlidir, güclüdür, vüqarlıdır, şücaətlidir. Və bugün bu şəhidlərimiz, Rafiq və Rafiq kimi digər şəhidlərimiz 20 yanvar şəhidlərinin, Xocalı şəhidlərinin, 90-cı il şəhidlərinin qazilərin intiqamını aldılar. Onlar qisaslarını aldılar və bizim bu üç rəngli bayrağımızı Şuşamızda dalğalandırdılar. Qarabağımızda dalğalandırdılar. Mən bunlara fatihlərimiz deyirik, Qarabağın fatihləridir bunlar. Nə qədər bu xalq var, nə qədər bu millət var, nə qədər dövlətçiliyimiz var, müstəqilliyimiz var. Bu bayrağımız göylərdədir, ucalardadır. Bu şəhidlər daimi ad olunacaq və bir daha bu atalara, analara təşəkkür edirik. Həzrət Rəsulullah buyurdu ki, hər bir dəyərdən üstün bir dəyər varsa, şəhidin məqamından, şəhidin dəyərindən, şəhidin zirvəsindən uca bir zirvə, uca bir məqam, uca bir dəyər yoxdur. Və Allah Rəsulu bizi Quran-ı Kərim onları tərif edir ki, deyir, Allah yolunda ölən, öldürülən, ali məqamlar olan uğrunda ölən, öldürülən insanlara siz ölü deməyin. Allah bizə qadağan edib onlara ölü deməyi. Biz bugün bəzən bunlar üçün əgər göz yaşı tökülürsə, bu göz yaşı qurur göz yaşı olmalıdır, kədər yox. Çünki bunlar Allah yanında dirildilər. Allah Tealə buyurdu ki, siz onlara ölü deməyin, onları ölü hesab etməyin, onları ölü zənn eləməyin. Onlar öz Allahlarına qovuşublar. Bir neçə dəstə insan qiyamətin günü şəfaat verər, biri də şəhidlərimizdir. Və şəhidlər ağası olan İmam Hüseyn əleyhissalamla Allah bu şəhidlərimizi məşhur eləsin. Peyğəmbər Rəsulü Xudanın gözəl bir hədisində İmam Hüseyn əleyhissalam haqqında şəhid haqqında buyurub ki, İnnəl Hüseynə misbahın huda və səfinatun nicah. Həqiqətən Hüseyn hidayət çırağıdır və nicat gəmisidir. Mən deyərdim ki, Hüseyn məktəbindən dərs alan, Hüseyn qulağından, çeşməsindən su içən bizim bu şəhidlərimiz də bizə Qarabağa gedən yola çıraq saldılar, işıq saldılar və qiyamətin günündə də bunlar bizim nicat gəmimiz olacaq, bunlar bizə şəfaatçı olacaqlar. Allah rəhmət eləsin. Valideynlərinə, yaxınlarına, əzizlərinə bir daha deyirəm ki, başımızı diş tutun, biz sizlə fəxr edirik, sizə təşəkkür edirik. Bir zamanlar əgər bizim övladlarımız mübarizlərdən, poladlardan dərs alırlarsa, onların məktəbini, dərsini öyrənirlərsə,
vaxt gələcək, zaman gələcək, Rafiq haqqında kitablar yazılacaq, əsərlər yazılacaq, filmlər çəkiləcək, məktəblərdə şagirdlər onun qəhrəmanlığından danışacaqlar. Bunlar bizim Şuşa fatihlərimizdir, Qarabağ fatihlərimizdir. Allah cəmən şəhidlərimizə rəhmət eləsin inşallah. Mənim atam, dedim müharibəyə, mənim yaş qardaşım var. Bu da qəhrəman, atam da, atam o yolunu gedir. Ot kökü istər bitər, aksat var, ot kökü istər bitər. O tutsan gitmesin, onu atam da muharebeye, köylü gitti muharebeye, kalkış edin, onun üstüne varmadılar onu muharebeye, köylü gitti muharebeye. Köylü gitti, dedi ben başladım, ben atamı görmemişim. O da dedi, hayvanlık, onu da alacak. Ne ayakını hara koyuyor, bu da koyuyor ya. Mən biləncə bir qardaşın qardaşıyam. Mən də özüm hərbçiyəm. Özüm də bu zirvəyə yüksəlmək istədim ancaq Allahın işidir, qismət olmadı. Qardaşım bu uzalığa zirvələrə uzaldı. Allah bütün şəhidlərə rəhmət etsin. Sizə bir təşəkkür bildirəm ki, qəlbinizə borcluyam. Allah razı olsun. Bizim borcumuzdur. Gəlib yad eləyirsiniz. Allah razı olsun. Sağ olun. Vətən istəyirəm ana düşmənə qoruyaq deyə kimsini deyəsən ata bax ana baxıram. Ay sağ ol. İgid şəhidim. Sənin doğum günündə məzarın başına yığılanlar, əzizlər, dostlar, qohumlar, tanıyan və tanımayan insanlar, hər biri sənə olan borcunun cüzi bir hissəsini ifadə etməyə gəlmişdi. Rahat uyu şəhidim, qanın yerdə qalmadı. Bugün Qarabağ torpağında yenidən qurma işləri gedir. Qarabağ şikəstəsi əzəmətli dağlarda əks-səda verir. Minbərlərdən azan səsi yüksəlir. Daha xarı bülbül də əsirlikdən xilas olub. Və bütün bunlar üçün biz sizlərə borcluyuq. Ruhunuz qarşısında baş əyirik. Uca məqamın mübarək olsun.